Cevdet Yılmaz Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Türkiye Prezidentinə çatdırmağı xahiş etdi. Azərbaycan Prezidenti hər fürsətdə və beynəlxalq təşkilatlar çərçivəsində keçirilən tədbirlərdə Türkiye Prezidenti ilə görüşdüyünü və müzakirələri davam etdirdiyini vurguladı. Cevdet Yılmaz ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə təbriklərini çatdırdı və ulu öndər Heydər Əliyevin əsl liderlik nümayiş etdirərək Azərbaycan dövlətinin qurucusu olduğunu qeyd etdi. Türkiyənin vitse prezidenti tarixi qələbə və Azərbaycanın suverenliyinin tam bərpa olunması münasibətilə bir daha təbriklərini çatdırdı. İşğaldan azad olunmuş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işlərinin Türkiyədə böyük sevinclə qarşılandığını vurguladı. Bu xüsusda ermənilər tərəfindən bastırılmış minaların hələ də böyük təhlükə törətdiyi və yenidən qurma işlərinə mani olduğu bildirildi. Vitse prezident Türkiyədə baş vermiş zəlzələ zamanı Azərbaycanın göstərdiyi qardaşlıq dəstəyinə görə təşəkkürünü bildirdi. Kahramanmaraşda həyata keçirilən bərpa və tikinti işlərini xüsusilə qeyd etdi. Cevdet Yılmaz dünyanın yaşıl və rəqəmsal transformasiya dövründə olduğunu nəzərə alaraq Azərbaycanla Türkiyənin bu sahədə də birgə çalışmasının və əməkdaşlığının vacibliyini vurguladı. Görüşdə Azərbaycanla Türkiyə arasında ticarət dövriyyəsinin preferensial ticarət sazişinin imzalanmasından sonra daha da artmasından məmnunluq ifadə olundu. Həmçinin gələn il Azərbaycan-Türkiyə hökumətlərarası komissiyanın iclasının keçirilməsi, eləcə də ölkələrimiz arasında əməkdaşlığın müxtəlif sahələrdə inkişaf perspektivləri müzakirə edildi. Söhbət zamanı beynəlxalq təşkilatlar, Türk dövlətləri təşkilatı çərçivəsində əməkdaşlıq, təşkilatın daha da gücləndirilməsi, digər qardaş Türk ölkələri ilə işbirliyinin dərinləşdirilməsinə dair fikir mübadiləsi aparıldı.